Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Haber verdiğimiz kimi xalq artisti Ali Baba Məmmədov ötən gün vəfat edib. Axşam azı məlumatına görə xanəndə bugün 1-ci Fəxri Xiyabanda dəfn olunur. Onu son mənzilə yola salmağa gələnlər arasında sənət aləminin tanınmış simaları da yer alıblar. Dəfn mərasimində Mədəniyyət Naziri Anar Kərimov da iştirak edib. Qeyd edək ki, Əli Baba Məmmədov ötən axşam 92 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin.